Biz köhnə həyatımızı bir dəfəlik dəfn eləmişik. Vəftiz tövbə və imandan sonra gəlir. Bu səyahətin yeni başlanğıcıdır. Kilsələrdə bir çox insan tövbə eləmədən, iman etmədən vəftiz olunub. Bu əsl vəftiz deyil. Bu suda islanmaqdır. Burada həyat yoxdur, dəyişmə yoxdur. Günahlı bədəni çarmıxa çəkilməmiş bastıra bilməzsən. Misiri tərk etməsəniz, vəftiz oluna bilməzsiniz. Misirdən çıxmamısansa, Qırmızı dənizi keçə bilməzsən. Əvvəlcə Misirdən çıxmalısan. Qırmızı dənizdən keçmək səyahətə başlamaq deməkdir. Yəni bir çox insanı təkrar vəftiz eləməliyik. Çünki onlar dərk eləmədən vəftiz olunmuşdular.